أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته. دار المسلمين الله. Ramazanın son 10 günü. Artık bu mübarek ayın en faziletli sonluğu başladı. Çünkü Resulullah'ın hayat yoldaşları ve sahabelerden gelen hadislere göre hamısı bunu tasdikliyor ki Allah'ın Resulü sallallahu aleyhi ve sellem bu son on güne hiçbir bir şeyi benzetmezdi. Hatta zövzelerinden buyurur ki, Ayşe radıyallahu anha, Kânen nebiyyü sallallahu aleyhi ve sellem, İzâ dâhalel aşre şeddem mizerehu, Ve ahya leylete, Ve ahya leylehu, Ve aykaza ahlehu, Ramazanın son on günü yetiştik de, o öz kurşağını belki der, kurşağını belki yani ailelerine, hayat yoldaşlarına yakın düşmezdi. Kurşağını belki ve gezeleri oyak kalar ve aile üzvlerini de oyadardı, oyak saklayardı. Çünkü bu son 10 gecə ceza, elə gecədir ki Allah Subhanahu taala Qurani Kerimdə Fecr surəsinin 2-ci ayəsində and etmişdir. Vallayali'n asr and olsun o 10 gecəyə. Bu 10 gecə barəsində e, baxmayaraq ki bəziləri e, burada Zil Hicce ayının 10-unu deyənlər də var. Amma Ramazan'ın son 10 gününü deyənlər də vardır. Deməli Ramazan'ın son 10 gecəsi o qədər fəziletlidir ki, Allah Subhanahu taala bu gecələrə and etmişdir. Biz e, kəsteyimiz dərslərdə bunu keçmişik ki, yadda saxlamaq lazımdır bu qaydadır. Alemələrin Rabbi Allah andisəndə sözünü sübut etmək üçün and etmişdir. Biz andisəndə subut üçün anditərik. Allah Subhanahu taala andisəndə isə bizə həmən şeyin nə qədər dəyərli olduğunu bildirmək üçün andidir. Deməli Allah Subhanahu taala bizə bildirir ki, ey qullarım, bu son 10 gezəyə diqqət edin. Bu Ramazanun nüvəsidir. Allahun Resulullah sallallahu alayhi və sallam buyurmuşdur ki, Man khayraha fakat hurima. Hadisi Nesai rivayet etmiştir. Sahihtir. Hatta derse de bu ad verildi. böyle bir ad verdik ki Ramazan'ın son on gecesinden mahrum olanlar. Çünkü bu hadiste de Allah'ın Resulü sallallahu aleyhi ve sellem böyle buyurur. Buyurur ki Kim bu 10 gecədən məhrum oldusa, o çox şeydən məhrum olmuşdur. Subhanallah. Dəyərli insanlar, biz bu məsələdə həqiqətən də məlumatsızıq. Çünki biz ancaq oxuduğumuz hədislərin əsasında, ayələrin əsasında bir şey danışırıq. Amma gör bu gecədə nələr baş verir ki, Allahın Resulü sallallahu alayhi ve sallam deyir ki, bunu qaçıran çox şeyi qaçırtmışdır. Yəni heç ölçə bilməyəcəyi bir şeyi qaçırtmışdı. Ona görə də dəyərli insanlar, gəlin işimizi möhkəm tutaq. Möhkəm tutaq ki, bu gecəni gözəl ibadat ilə keçirdə bilək. Ola bilsin ki, gündüzün müəyyən hissəsində bir az istirahət edək. Ama geceye çok önem ver. Ve bazen olur ki, bakın bizim hileger düşmanımız var, ha şeytan. O görür ki bir neferin karşısını alabilmir, hükmen bu geceye önem verir. Bakarsan ki bazılarını hele bu geceye önem vermeyin altında aldadır. Misal için ona bir şeyler bişittirir, çok ağır işe salır, Onun başı qarışır ağır işlərlə gecəni keçirdə bilmir. Misal üçün ya bir yeməyi hazırladı, gecəni yaxşı keçirsinlər deyə özünü yordu, gözəl fəziləti aldan verdi. Bax bucur aldatma da var ha. Biz elə zannetmirik ki, eybi yoxman bişir şey düşürlər başım qarışıb. Xüsusilə qadınlar diqqətli olun. Gecənin böy hissəsini illaki səhərə yaxın olan hissəsini çox e, diqqətli olmaq lazımdır. Çünki möhtəşəm bir an baş verəcək. Sübhə yaxın. Ona görə kim tam gecəni keçirdə bilər, tam etibarlıdır. Kim gülsə ki, gücüm yetmir, hər kəs özünü tanıyır da, öz bədən gücünü. Bilsən ki, yox mənim tam gecəyə gücüm yetməyəcək. O zaman əvvəl axşam biraz istirahət et. Cəzanın yarısına yaxınıdur. Yəni misal üçün səhər namazından 1-2 saat qabaqdur. Əgər sənə çətin olacaqsa, ağır gündüz keçirdisənsə, iş adamısansə, o zaman səhərə yaxın 1-2 saat qabaq, 2 saat yarım qabaq oyan. Bax, həman zamanda diqqətli ol. Çünki nə baş verir, o vaxt baş verir. Ona göre de bu son on gün bunun için çok önemlidir. Hatta bir hadiste Allah'ın Resulü sallallahu aleyhi ve sellem son on gün demişti. Bu onun ardı ise değil. فَاِنْ دَعْفَ اَحَدُكُمْ اَوْ عَجَزَ فَلَا يَغْلِبَنَّ عَلَى سَبْعِ الْبَوَاقِي Bu hadisi de İmam Bukhari rivayet etmiştir. Kime on gün ağır gelirse. gücü yetməzsə o zaman son 7 günə çox önəm versin. Deməli son 10 gün və bunun son 1 həftəsi çox əhəmiylidir. Dəyərlı müsəlmanlar bütün bu mübarizə, bütün bu danışıqlar sizin böyük xeyirdə, xeyirdən məhrum olmamanız üçündür. Daha doğrusu elə bizim bundan məhrum olmuyorq deyə bu mübarizə gedir. Bu ardıcıl danışıqlar, dərslər gedir ki, inanın ki, inanormas bir 10 gün başladı. Diqqətli olaq. Zamanımızı düzgün ayarlayaq. Hər şeyə nəzarət altında saxlaq. Yəni boşa heç bir şey buraxma. Gün ərzində boş zaman keçirtmə. Zaman boş tapdınsa istirahət et gecə üçün. artık bu son on geceye önem vermek lazımdı. Allah subhanahu ta'ala bizi buna muvaffak eylesin. Allah bize o iradeni versin. Bu Allah'ın elindedir. Eğer biz buna layık olsak, hükmen Allah subhanahu ta'ala bize bunu yaşatacak. Çünkü bayaklar okuduğum hadiste, hatta derse de də verilen ad bu idi. Kim bundan mahrum oldusa, böyük bir şeydən məhrum olmuşdu. Deməli Allah'a yalvaraq ki bizi məhrum etməsin. Bizə güc versin, qüvvət versin. Allahın bizim üçün göndərdiyi o saysız, hesabsız mələklər üzərimizə gələrkən biz oyaq olaq. Həmin vaxtı əllərimiz açılmış Rəbbimizdən həmin vaxtı istədiyimiz anə təsadüf etsin. Nizə ki, Ayşə rəziyallahu anha deyir, Allah ondan razı olsun. Nə gözəl də soruşub. Bizim üçün görünə gözəl bir qapı açıb. O deyir: "Ey Allahın Resulu, ən çox nə deyim? Hansı duanı əsasən bu gecə edim?" Resulullah <laughs> sallallahu alayhi və sallam ona deyir ki: "Sən bu duanı çox oxu." "Allahımma, innaka afu" təhəbbul afa fəafu anni ey menumrabbim allah sen bağışlayan sən və bağışlamağı da sevirsən məni bağışla dəyərli insanlar sənin bağışlanmağın qədər olan böyük ehtiyacın başqa heç bir şey ola bilməz bağışlanmaq üçün ən böyük fürsətdir və digər dualarının üstündə hər kəsin özünə görə öz içində elə duaları vardır ki, onunsu zaman axtarır. Onun qəbul olunması üçün bəlkə də bütün həyatını qurban verəydi. Ona görə də fürsət sənin əlindədir. Gəlin yaxşı dəyərləndirək Ramazanın son 10 gecələrini ciddi şəkildə keçirək. Bir az e, yorğunuqsa tez oyanaq. E, yəni normalda durduğumuz vaxtdan biraz qabaq duraq və duran kimi də yemə-içməklə deyil, əsasən e, zikir, dualarla məşğul ol. Biraz da yüngülvari yesən, o sənə kifayət edər. Çox da onunla başqa el olmayaq. Əsasən dualarla zamanımızı keçirdik. Allah Subhanahu taala hər bir müsəlmana bunu muvaffaq eylesin və hər bir müsəlmanın halal arzularını halal dualarını yani arasında kimsə bad dua değil de, kiminsə məhv olması deyil de. hər kəsin dualarını Allah Subhanahu taala hər bir müsəlmandan kabul etsin. Amin. Vessalamu alaykum ve rahmetullahi ve berekatuh.